Salamlar herkese. Qazanc növü kanalı olarak videolarımızı paylaşmağa devam edirik. Dünən də bir videomu paylaşdım, ama bu Instapower mövzusu, ümumiyyətlə piramida mövzusu ilə videolarımı mən davamlı olarak paylaşmağa devam edirəm. Çünki bu məlumatları paylaşan insanlar azdır. Yəni hal-hazırda bundan istifadə edib yeni eBay'dır, nə bilim nədir, o saytı reklam edənlər də var. Ay nə bilim ora gəlin, o daha yaxşıdır, nə bilim nə. Yəni TikTok'da yani baxırsınız yəqin ki, yani bu işlə ümumiyyətlə məşğul olanlar 100% baxır. Yani uşaqlar, bunlara inanmayın. Yani dostlar, böyüklər, yani bu şeylere inanmayın. Çünkü burada her yaşıt var, böyük de var, kiçik de var, yaşlı zamandan böyük olanlar da var. Yani ki böyüklər de var burada. Yani bu şeylere inanmayın. Yani ne deyim, nəfsə qalib gəlmək lazımdır. Nəsə bir inanıb da 5-10 manat kazanmak, sonra uduzmaq yerinə, yani ne dediğimi ise biri gelir oraya 10 manat koyur, sers gün oradan 20 manat götürür veya da 100 manat götürür, referans dəvət edir veya da nesil edir. 5-10 manat kazanmağın dərdindən, yani ki, həm özü ziyana düşür, həm də ustaz ziyana düşür. Baxın burada nə qədər yazanlar var. 740 manat koydum, heç nə götürməmişəm. Sonra baxın burada 9000 kazandım yazan var. Təşəkkürlər Instapower, nə bilim nə. Yani bir şey demek istedim bu dostumuza Məhərrəm Əliyev. 9000 deyək ki sən kazandın. Bəs sən o 9000 kazandığın pul kimin pullardı? İnsanların pulları da. Euro pul yatıranların puludur. Yani valla bu yaxşı deyil. Yani kiminsə gedib əlindəki pulu alır sizə verir. Yani burada uduzanların puludur da. 741 uduzub, 201 uduzub, nə bilim nə qədər uduzanlar var burada. Yani pulları götürdülər, aradan çıxdılar. Yani bu yaxşı bir şeydir. İndi də eBay saytı çıxıb, məndən soruşdular ki, eBay saytına yatırım eləyək. Yəni, baxın, Spaz deyilən sayt bağlandı, sonra MGAX deyilən sayt bağlandı, sonra APAY deyilən sayt bağlandı, sonra bu bağlandı, ondan qabaq da bağlandılar var. Mən adlarını da saymıram. Daha çoxdur, gündə də 5 açılır. Yəni, bizim insanlar, yəni ki, Bezmirdə, bu sayt bağlanır ona keçirlər, o bağlanır buna keçirlər. Yəni, ümumiyyətlə, bu yaxşı bir şey deyil. Bu saytlara ümumiyyətlə girməyin. Mən hər zaman deyirəm. Baxın, mən məsəl üçün göstərmək istəyirəm sizə öz kanalımın nazirlərindən birini. Yəni, bu mənim YouTube qazançlarımdan biridir. Baxın, 6 dollar, 5 dollar, 5 dollar. Özünüz də oxuyursunuz, yəni qalan deməyim ehtiyac yoxdur. Yəni bu YouTube-da olan pul qazanma yollarından biridir. Yəni ki, pul qazanma olur burada. Mən çalışdığım qədər hər videomda sizə nəyi göstərirəm? Həm YouTube-dan, həm veb saytdan, həm digər şeylərdən göstərirəm. İndi analizlər göstərməyim səbəb odur ki, gəlib yazanlar olacaq ki, boş-boş danışdı. Yəni bilim, bizə heç nə göstərmədin. Ya buna göre göstereceğim. Pulsuz kurs paylaşmışam. İnsanlar pulla satır bu kursu. Website kursu olsun. Yani insanlar var, onları pulla satır. Ama mesela pulsuz şekilde kursu çekip paylaşmışam ki insanlar faydalansın. Gündelik olarak paylaştığım videoları demirəm hələ. En az 2 video paylaşıram gündə. Yani onlara bakmak yerine, yaxşı məni bəyənmirsiniz deyək ki, mənim videolarım sizi qane eləmir. Düzdür mü? Gelin başkasını izleyin, ama yatırım izləməyin. Eğer benim videolarım sizi qane eləmirsə də, benim paylaştığım kursu sizi qane eləmirsə də, veya da website kursum, veya da internetten pul kazanma videolarım, mən izləməyin, mən ona bir şey demirəm. Gedin başkasını izleyin, ama ki, yatırıma bakmayın. Gedin yatırımsız şəkildə bir yol seçin. Yatırımla mı eləmək istəyirsiniz? Əlinizdə pulunuz mu var, müəyyən qədər, gəliriniz var? Gedin YouTube'a yatırım edin. Çünkü o bağlanmaz. Eğer her şey düzgün qayda etsəniz, o bağlanmaz. Gedin özünüzə bir yemek kanalı açın. Gedin özünüzə bir xəbər kanalı açın. Web sayt yaradın, xəbər saytı. Və ya da yenilikləri eləyin. Bu şeyləri yatırım eləyin. Yani gelib də bu saytlara pul qoyub uduzmağın yəni ki mənası yoxdur. Mən ara-ara da indi sizlərə videoları göstərdim. Yəni ara-ara görüntülər qoydum. Yəni özünüz izlədiniz vəziyyət nə yerdədir. Yəni bu şeyləri eləməyin. Yəni bu fürsətdən istifadə eləyib yəni ki eBay nə bilim ondan sonra başqa-başqa master nədir, nə bilim nədir. Onları deyənlər var. Yəni bu şeyləri eləməyin dostlar. Buna nə xeyirlidir, nə sizin üçün çörək verməz sizə. Yəni qısaca belə deyim. Yəni bu şeyləri eləməyin. Ay nə bilim bu bağlandı ona keçək, bu bağlandı buna keçək. Əl bilirəm, onsuz yenə xeyri yoxdur bəzilərinə. Çünki bizim kimi kanallar azdır. Yəni bu məlumatı necə deyim insanlara doğru məlumat çatdıran kanallar azdır. Bunları önərməyən kanallar azdır. Yəni bizim kimi kanallar az olduğu üçün də bizdə pis deyənlər çoxdur. Yəni ki sən səhv deyirsən, biz düz deyirik, bunlar qazandırır. Və sonradan olur görünür elə yorumlarda nə olduğu. Mən məsəl üçün həm bu Instapower videosu ilə səkəndə videonu harca 1 ay 2 ay bundan qabaq. Yəni dəqiq yadımda deyil, 1 ay olmalıdır amma təxmini səhvlərimizə. Yəni kanaldan girib baxa bilərsiniz. İndi girib göstərmək istəmirəm. Gəlib yazmışdılar ki, nə bilim bu bağlanmaz, ay nə bilim 7 ay işləyir, ay nə bilim 3 ay işləyir.
İndi nə oldu bəs? Həmin insanlar hardadır? Ona görə də çalışın, doğru məlumatları baxın. İnternet elə bir aləmdir ki, burada doğru da var, yanlış da var. Ona görə də ehtiyatlı olun. Çünki bu videonun bu şəkildə olsun. Həm sizə məlumat verdim. Bu e-baydı, nə bilim nədir, onunla bağlı. Yəni ki, eyni şeydir hamısı. Piramidadır. Yəni heç birinə girməyin. Piramida sisteminin ətraflı məlumat almaq istəyirsinizsə, ya YouTube-da araşdırın, ya kanalımda paylaşdığımda video var, onu da baxa bilərsiniz. Artıq keyfiniz nə istəyirsə də. Bu videoda bu şəkildə olsun.